Zərif dizayn, metal korpus, estetik panel quruluşu, 8 dinamikalı 3 yönlü akustik ses sistemi və dünyanın prestijli 2016 Alman dizayn mükafatına layiq görülən Grundig Immensal LED televizorları. 4K Ultra HD texnologiyalı Grundig Immensal LED televizorları indi 12 ayədək faizsiz. Üstəlik canlı səs akustikasına malik Grundig Hi-Fi sistemi hədiyəli. 3 il zəmanətlə Saliton mağazalarında. Telefon 180.